Bakıda mayın 10-unda keçirilən Gül Bayramına səhər saat 10-dan start verildi. Keçmiş Prezident Heydər Əliyevin anadan olmasının 89-cu il dövümünə həsr edilən bayram Heydər Əliyev adına sarayın qarşısındakı parkda qeyd edilir. Gül Bayramına hazırlanmış parkın ilk ziyarətçisi prezident olduğundan parka doğru gələn bütün mərkəzi yollar bağlı idi. Piyadaların parka doğru gedişi belə məhdudlaşdırılmışdı. Niye kalmışsın ki küçədə? Qatar ve gitmek istiyorsunuz ki? Banka taraf, indi banka. Ne kadar müddət dillər gözləyəsiniz? Bir saat. Ben dinleyeceksiniz uşaqla sözlə? Ne qayda bilirik, ne de ortalıqda kalmışım. Ve bana sual verir ki, hiç olmasa evi qayda bilərik. Ne deyirsiniz bəs, ne cevap verirsiniz? Cevap verir, ben iki uşaqlara cevap verir. Elbette bayrama gelmişim, uşağı sevindirmek için Gül Bayramına gelmişim. Bəs ne oldu? Ne oldu? Bırakmırlar. Ha tarafı, ha yani geçse de yollar bağlı. Niye bırakmırlar bəs? Bırakmırlar deyir, 12'den sonra gelsin. Prezident gəlib gedəndən sonra saat 12'dan itibaren parka girməyə icazə verildi. Parka yalnız bir giriş vardı. Ötən illərdən fərqli olaraq bu dəfə göyə üzərində keçmiş Prezident Heydər Əliyevin fotoları olan 3 hava şarı qaldırılacaq. Bu, mayın 10-unda axşam saatlarında baş tutacaq. Bu ilki böyük bir qayığın üzərində Heydər Əliyevimiz hərəkət edir. Parustur. Heydər Əliyevimizin güldən bəzədilmiş portreti keçənlə nisbətən 3 dəfə böyükdür. Həm də bizə baxıb gülür və əmin olun, mən deyirəm, Heydər Əliyevimizin ruhu bu saat yanımızdadır və sevinir. Bakı meri deyir ki, parkın bəzədilməsi üçün Fransa, İtaliya, Almanya və Hollandiyadan 116 ton gül gətirilib. Gül bayramını qeyd edənlər arasında Pirallahı Yarımadası sakinindən tutmuş məktəblilərə qədər müxtəlif statuslu insanlar gəldi. Mənim dönümün adı Qızıl Güldür. Kim hədir paltarı? Paltarımı da ofisə arvadlar qızıb, amma xalam da götürüb onu. Gül bayramına artı bir 10-15 gün. 10-15 gün qabaq hazırlaşmışıq. Paltarların xərci falan nə qapı başa gəlmişsiniz? Elə 100-200. Mən burada şəkillərimi göstərməyə gətirmişəm insanlara. Hər şeydən, təbiətdən, insanlardan kəsirəm rəsimlərimi. Bu ülke biraz elə bir ki, Evrovidniya biraz güllərin az gəlməsinə səbəb olur. Baxırıq dəvvalla, oradan gəlirsən ora bağlı, buradan gəlirsən bura bağlı, nə tər baxmaq olar? Bunu bıraxasın ki, baxasın, görəsən nə var, nə yox. Ekspatları görə bilməz içəri. Yox, içəri bıraxmırlar, oradan bağlı, buradan bağlı, buradan bağlı, necə baxaq? Uşaqları sevindirirlər. Allah rəhbərimizə can sağlığı versin. Burada hər şeyi bəyənirəm. Hər şey burada bəyənirəsidir. Azərbaycan inkişafı bizim inkişafımızdır. Güllə məhəllədə də var. Hər şey çox gözəldir. Uşaqlara görə çox gözəl belə çuburaşka var. Sonra животные, animals. Heyvanlar çox gözəldir. Amma bugün heç də hamı bayram etmədi. Mayın 10-unda Açıq Cəmiyyət Partiyasının fəalları Nizami küçəsində etiraz aksiyası keçirdilər. Bir neçə dəqiqə davam edən aksiyada siyasi məhbuslara azadlıq tələb edildi. Aksiya zamanı saxlanılar olmadı. Mayın 10-unda Gül Bayramına da etiraz edənlər oldu. Bir qrup müstəqil və müxalif yönlü gənc Bakıda aksiya keçirdi. Gənclər ağızları bağlı əllərində "Biz Gül Bayramı istəmirik, biz demokratiya istəyirik" şüarı yazılmış plakatla Kukla Teatrından Xalça Müzeyinə qədər səssiz yürüyüş keçiriblər. Polis bir neçə nəfəri saxlasa da az sonra onlar sərbəst buraxılıb. Aksiya bitəndən sonra bu mülki geyimli şəxslər Azadlıq Radiosunun müxbirinin qollarını burub kamerasını əlindən aldılar. Bu şəxsləri tanıyan varsa onlar haqqında məlumatı Daxili İşlər Nazirliyinə təqdim etsin.